Salam, hörmətli izləyicilərimiz, xoş gördüm sizləri. Bu gün Masazır qəsəbəsində 6 sot torpaq sahəsində yerləşən qəşəng 2 mərtəbə, demək olar ki 3 mərtəbə, 6 sotda 5 otaq, içində gördüyünüz əşyalarla bir yerdə satılan qəşəng villamız. Masazır qəsəbəsində yerləşir. Bax bu darvaza hissəsi qəşəng, səliqəli həyət, burada navesi var. Aşağıda bağ hissəsi var. Videonun irəliləyən dəqiqələrində görəcəksiniz. Tam şəxsi tikili, yaşayışlı, gözəl həyət evi 6 sotda. Paket kupçadır, ipoteka şərtlərinə tam uyğun vəziyyətdədir. Bax görürsünüz, həyətinə rahat 10 maşın daxil olsun. Bax burada da qəşəng besetka üçün nəzərdə tutulub, inşa olunub. Burada da qəşəng əlavə bir evdə tikə bilərsiniz, əlavə obyektdə tikə bilərsiniz. Böyük zaboru var, darvazası. Şəxsi tikili evdir. Başqa necə ola bilər? Qəşəng, bax, ikinci mərtəbə mansard tipli qəşəng ev. Həyətində sanitar qovşaq, hamam otağı, texniki otaq yerləşir. Evin yan arxa hissələrinə rahat keçib hərəkət etmək mümkündür. Demək olar ki, 3 mərtəbədir. Bax, buradan da aşağı həyətə keçirsən, 1 metr məsafə var. Mərkəzi kanalizasiya sistemi ilə təchiz olunub. Evimizin də üzü qəşəng, bax, belə mozaika ilə örtülüb. Mərkəzi kanalizasiya sistemi hündür yerdə yerləşir. Qapıdan çıxdın, dayanacaq yerləşir burada, hörmətli izləyicilərimiz. Marketlər, məktəbə yaxın. Evin üzü bax bu formada. Qiymət 230 min manatdan deyilir. Real müştərilərə qiymətdə endirim olunacaq. Bax, həyətində görürsünüz, həyətində bax mandalin, limon, əncil, üzüm, nar, hər bir meyvə ağacını bu həyətdə görə bilərsiniz. Həyətdə bax bu cür qəşəng dekorativ ağac, meyvə ağacları mütəmadi olaraq qulluq olunan bağ. Bax burada bağ hissəmizi görürsünüz. Burada toyuq cücə saxlamaq üçün hində var. Bax, hər bir ağacı, armud ağacını görürsünüz. Konfrans armud ağacıdır. Əncil ağacı, heyva, hər bir şey. Bax, alma ağacı da var burada. Evin arxa hissəsindən 3 mərtəbə tipli sayılır evimiz. Bura zirzəmi hissəmiz. Bax, podval böyükdür. Bax, çox böyükdür. Qəşəng şəxsi tikili evdir. Buradan içəri xətlərə də keçə bilirsən. Beton, monolit, kombi sistemi ilə təchiz olunub. Bax, burada da əlavə istirahət otağı, sərin yerdir. Evimiz 9-un belə deyək, 11-ə tikilən bir ev, 5 otaq, 4 yataq otağı, zal, mətbəx, 2 sanitar qovşaq yerləşir. Evin daxili sahəsinə keçib bir daha göstərim sizə. Həyəti super, metlaq daşla döşənilib. Rahat 10-15 maşın həyətinə daxil ola biləcək. Düz mərkəzi yolun üzərində yerləşir. Evin içinə daxil olaq. Evimiz gözəl təmirli evdir. Çox gözəl səliqə ilə təmir olunmuş bir ev. Giriş hissəsi, evin içində nə görsəz qiymətə daxil qalacaq. Bax bu evimizin giriş hissəsi. Qəşəng monolit beton. Evin salon hissəsi, evdə nə görsəz hörmətli izləyicilərimiz qiymətə daxil qalacaq. 36 kvadrat salon hissəsi. Qəşəng yumru pəncərə öz həyətinə baxan. Görürsünüz necə gözəl. Bu evi alan burada təmirə aid iş görmədən yaşayacaq. Qapılarımız köhnə, bahalı qapılardır. Burada evin mətbəx hissəsi yerləşir. Görürsünüz necə səliqəli. Burada televizor da var. Evdə 2-3 ədəd televizor, kondisioner, monolit, beton, hündürlük 3.30-a yaxın, 3.20-yə yaxındır. Mətbəx hissəmiz də gözəldir. 6 sot torpaq sahəsindədir. Yuxarıda böyük kondisioner var, aşağı vurur, qəşəng sərindir. Əlavə aşağı mərtəbədə bir yataq otağımız böyük formada. Görürsünüz necə böyükdür. Şəxsi öz üçün, istifadə üçün inşa eləyib evimizi. 6 sotda yenə xatırladım, paket kupçalı həyət evimiz. Burada da evdə də sanitar qovşaq və hamam otağı ayrı-ayrılıqdadır. Bu əlavə sanitar qovşaq texniki otaq kimi nəzərdə tutulub. Kombisi var, qızdırıcısı var. Bu isə hamam otağı, hamam və ayaq yolu otağı bir yerdədir. Qəşəng təmir. Qoşa daşla inşa olunub, şəxsi olduğu üçün tikilişinə önəm verib. İndi isə ikinci mərtəbəyə qalxaq. İkinci mərtəbənin pilləkanı qəşəng. Pilləkanın pəncərəsi işıq düşmək üçün. Bax burada ikinci mərtəbə görürsüz. Biraz yanları mansard tiplidir, amma gözəl. Burada 80 kvadratlıq kondisioner mövcuddur. Bu bir yataq otağımız. Görürsüz, qəşəng səliqəli. Buradan evin balkon hissəsi var. Bir otağa məxsus 2 kvadratlıq balkon hissəmiz var. Burada əlavə demək olar 4 yarımın 5 yarımı olan hardasa 22 kvadrat yarım belə bir qəşəng yataq otağı. İzolyasiya olunub, gözəl vəziyyətdədir. Bu evin ikinci mərtəbənin özünə məxsus ümumi sanitar qovşağı. Burada duş kabin yeri də qoyulubdur. İkinci mərtəbədə 3 yataq otağı, böyük sanitar qovşaq, hol, kondisioner Lotus markalı 90 kvadratlıq. Bu da 20 kvadrat, 22 kvadrat yarımlıq əlavə 4-cü yataq otağımız. Geniş formada, qəşəng, super. Həqiqətən də gözəl evdir. Evimizi diqqətlə izləyin, kimin üçün maraqlıdırsa. Bu belə şəxsi evlər adətən az-az satışa çıxır. Çox gözəl evdir. Şəxsi ev, paket kupça, ipoteka şərtlərinə uyğun 230 min manata təklif olunur. Real müştəri olsa mütləq endirim olunacaq. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.